Bismillahirrahmanirrahim. Elhamdülillahillezî halakas semâvâti vel ard ve ce'alel zulumâti ven nûr. Sümmellezîne keferû bi rabbihim ya'dilûn. Ves salâtu ves selâmü alel hâdil beşîr, es-sirâcil munîr, seyyidina seyyidil enbiyâi vel mürselîn, Ebu'l Kâsım Muhammed. وعلى آله الطيبين الطاهرين ولا سيما بقية الله في الأرضين أجمي أزيزler davet ediyorum Allah-u Teala'nın takvasına. Allah-u Teala'nın desturu budur biz hesab üzerine çetsine. Alem hesab üzerine düzelip, hesab üzerine idare olay, hesab üzerine başlanıp, hesab üzerine de hatim olacak. Kullu şeyin indehu bi miqdar ve ma nunazziluhu illa bi kadri ma'lum. Her ne verilir alınır bu alemde hamısı hesab üzerinde. Eğer insan hesapsız yaşasa zerrat-ı alemin şuuru var. Onlar da insanın kabağında tamuş olurlar. Bu iki hesapsız çetinmeye biri ahirette ciriftarçılığı çetindir için hesap ayağında Allah-u Teala özü hesap çekecek. Neçə şey Allah özü yetişir. Biri budur ki Allah-u Teala özü hökmeli. Dadigaha ahirətdə qurey, özü əyləşir olay qazi. Yəhkümü beynəhum fî məqtələfû. Yəqzî beynəhum yevməl qiyamə. Allah buraya özü hökmeli yazıyor. Şimdisi budur ki Allah-u Teala özü şehadet verey. Əvələm yekfi bi rabbike ennehu alâ kulli şeyin şehid. Bu laf çətin diye Allah-u Teala şehadet veresen rüşve yedin. Sen bu necis mali evi apardın, sen merdivin başına börk koydun, sen cinsi ihtikar eledin, sen memurdun, sen eziriydin idarede, hıyanet eledin. Ne kadar çetindi. Üçüncüsü budur ki Allah özü hesap çeker. İnna Allah'a sari'ul hesab. Özü insandan hesap çeker. Nese şey Allah müstakim özü tohliyat eleyip öz öhtesini alıp her birisi Qasımatı zəhrədəndir, yəni belli sındıranlardandır. Qeydəcək də yoxdur, təğir də yoxdur, işi çövrəsən o da yoxdur. La yubaddəlul qovlu lədəyyə və ma ənə bidallamin lil'abid. Ölü öləndən sonra əvvəl şey ki vəhşət onu bürək cürək hissadı təğir verə bilmək. Burada hesabsız olsa ahirətdə də hesab ayağında ciriftar olacaq. Niyet için zerreden, zerreden, Hazreti Rey zerreden hırdası olsaydı Allah onu getirirdi meydana. Ve ma ya'zubu en rabbike min miskali zerretin fil ardi ve la fis sema. Fe men ya'mel miskali zerretin hayren yerah ve men ya'mel miskali zerretin şerren yerah. Bir kişi varid oldu Peygamber'in mahzarına, dedi Peygamber kimdi? Dediler budi. Dedi bana Kur'an'ından oku. Sure-i Zilzal'ı oku diye. Elçi yetişti bura. Femen ya'mel miskâle zerretin hayren yere. Dedi bas. Geldi ağa Resulullah burada reca'a fakihen. Fakih oldu geldi. Allah Kur'an'da buraya bir de geçsin ve raçizi elmide ders okusun diye. Tafakkahu fiddin ta fakih olsun. O hiç merkezi elime gitmemiş. İki tane ayetle fakih oldu. Rivayette vardı ki bir tane bir şahsi sistan-ı fiiliden neklele ki avail-i hilafeyti mütesimi Abbasiydi. Sefer-i Hacc'de İmam-ı Cavad'ın mehzerine yetiştim. Gördüm mühim bir meclisti. Hükümet adamları eyleşip, Hazreti eyleşip. Ben de fırsatı genimet bildim, gittim kabağa. Dedim ağa bizim bir ustandarımız var, sana çok hürmeti var.
Alan mənə bir ağır bir məbləğ yazıbdı. Heç onu vermək olmaz. Əgər bir dənə bir tövsiyə yazasan o ustandara, o valiyə, mənə rəhm eləyə üçün mən bu maliyyəti verə bilmərəm. Çox mənə çətin tutuş. Bu işi düzəlsən, mən səndən məxsus təşəkkür edərəm. Həzrət buyurdu ki, axı mən onu tanımayam. Dedi, ağol, sənin iradətməndilərindəndir. O sənin dostlarındandır. Əgər bir yazı yazsın, ona hətmən etina elər. Həzrət götürdü bir cümlə yazdı, mən bu cümləni sizə oxuyam. Həmişə bu cümləni saxla ürəyə yaz, kağıza yazma, qəlbinin üstünə yaz. Həzrət götürdü yazdı, Bismillahirrahmanirrahim, amma ba'd. فَإِنَّ مُوسِلَ كِتَابِ هَذَا ذَكَرَ عَنْكَ مَذْهَبًا جَمِيلًا Bu naməni, bu yazını gətirən məni, səni mənə çox tərif deyib deyib, yaxşı sənin dinin etiqadın var. وَإِنَّ مَا لَكَ مِنْ عَمَلِكَ مَا أَحْسَنْتَ فِيشْ Sənə o ki qalacaq, göçə işlərdir ki, insanlara əncam verirsən. فَحْسِنْ اِلَا اِخْوَانِكْ Öz qardaşlar var, həmişə ihsan elə. O üçün qəlbi yazacaqsan, budur gəldi. Baba, bu bir dənəni yaz qəlbinin içində. Kağızı yazma. Nəsbləyin elər. Həzrət vurdu, Və ələm, Ənnəllaha əzzə və cəl səilükə ən məsakili zərr vəl xərdəl. Səndən sual eləyəcək Allah. O xərdəlin dənəsinin ağırdığıcan, zərrə ki gövdədi ha. Onun da vəzni var, onun özünün tərəzisi var. O zərrənin qədəriyəcək Allah deyəcək ki, hesabı. Bir uzun səhv düzələcək. Hey pərvəndələr bir-bir çıxacaq. Hey talət şikayətül məzlum, vəttəsələt dəvətül məzlum. Talət şikayət xulxusum. Ay, namaz-ı şəhəb qulan. Namaz-ı şəhəbin duası deyil. Talət şikayətül xusum. Çox uzun bir səhv olacaq. Xusum, xusum yəni o ki, səndən düşmənçilik edəcək. Vatda sələt, ey dalı gəlik, dalı gəlik. Vatda sələt, dəvətül məzlum. Və zəhərət minnil məasim. Və stəvlət əleyyəl məzalim. Dalını oxu, gör nə qədər vəhşətdir, duadı namaz şəhətdir. Hey, zahir olacaq günahlar, hey məzalim müsəllət olacaq. İndi istəyirsən oradan qutarasan həqqün nasdan, Sıxıb qutarmaq çox çətindir. O rişvəni sən niyə gətdin evə? Rişvə, o rişvə yenə bir dənə ayı oxuyan bəsidir. İnna Allaha la bil mirsat. Bu ayənin zeylində var. Allah, yəni Allah bilir, mən kəmində gizlənmişəm. Bunun altında, bunun zeylində rivayətdir ki, bu mərbut yəkün nasa. Ay rişvə yən. Allah bilir, mən sənin kəminin deyə. Heç biləyirsən, sən bəla içindəsən bu aləmdə, hər yerdən səni xətər təhdid eləy. Darun bil bəlai məhfufə və bil qadri məğrufə. Rivayətdə var bəlaları içimizdən dəf olay, Allahın verdiyi neymətindən çox deyil. Sən nə cür körpünü sındırdın, dağıtdın, sabah uşağın giriftar oldu. Bir dənə narasayı hasta düşdü. Özün bir dənə məxsus giriftarçılığa düşdün, onda deyəcəksən ki, amandı məfatəyə götürün mənə. Teymurtaş Feyziyədə vırdı yerə ayağını. Dedi, bırakıcaq mədrəsəyə doktora nə ola? Allahın işinə bax. Rıza xan tutdu, Rıza xanım da ondan böyük əfsəri oxudu, sərhəngi oxudu. Tutdu, bastı zindana türmüyə. Zindandan dedi, mənə Şeyx Abbasın məfatihin gətirir. O çıxardan o cavalan eləyən, qızan o cür ciriftar oldu. Allaha pəna apar yox. Allah bizi hesab ayağında özümüzə tapşırmaz. Mənim əzizlərim, beysətdən danışmaq çox-çox çətindir. Bizim Peyqəmbərimizin beysəti tamam beysətlərlə mütəfavitdir. Bu gecə ki, əlan gəli, bu gecənin qədrin bil. Bu gecə Allah təcəlliyi əzəm eləyir. Yerə cüə baxasan təcəllidir. Basat hezar cilvə vurun amədi ki, mən basat hezar dildə təmaşa qonam tura. Məhşər eləyibdir hafız. Hər zərriyə və xeysan hamısı da təcəllidir. Hər şəbnəmi, o bir dənə şeh damı ya, şeh dör, tufandir. Hər şəbnəmi dərində sədma uca ateşin əst. Dərdav ki, əmmə əmmə,
شرح و بیان ندارد. گرد نه قیامت الیب الله. اصلا چل عالمی مست الیبتی بو تزلسینا. همه عالم چویک خمخانه اوست. دل هر ذره پیمانه اوست. هر یه مست دی. حافظ دیادن از یه اوت تو دی. اش پیدا شد و آتش به همه عالم زد. اما بو جزه فرگله. بو جزه پیغمبری یولدیب ama eline asa vermeyip çiçeği de sani ajdaheyle. O çetmiş ümmetleriydi. Huzur diyor peygamberin esası Kur'an'dı. Möcüzesi el miydi? Has Kur'an mertura hemçün asa. Kofr havra der keşet çün ajdaha. Neden Musa'nın esası uttu ilanların? Peygamberin de esası Kur'an'ıdır. Ne kadar batıl var. Hamısın sili sıfır çöçün baltalayız. Allah-u Teal laf o hılgetün laf bu üç ayesin bu unvanı safir yolladı bizim sorağımıza. Bundan böyle taçrım olar. Sen ümene ne kadar hürmet gaildin. Kırk yıl klası hususu da eleştirdin. Bir noktaya geldi çattı. Zahirde yatıydı ama yatmaydı. Zahirde yeydi. Ama yemeydi. Cennem bakan elemleydi yatıp. Havbe to vela yenamu kalbi. Havne to abitu enne rabbi. Ay zavallar. El yüzden ete yüzden yapışıyam. Bizim edebiyatı irfaniye farsıda dünya bize mühtaçdi. Bu şehri arda tapabilirsin sen. Neçeden sen bu şehirlerden divanlardan, divan-ı zamiden, divan-ı sanayiden, hafızdan, molebiden, şebestariden, harda tapabilirsen bunlar. Bunlar o ucuba hayır uzu çıkardılar. Havbe tok velâ yenâmu kalbi. Havne tokan yani süfre. Senin yuhun hemen dışı deyip sen, Hazret dedi ben zahirde yatıyam. Gözüm yatıyor, kalbim benim yatmıyor. Tanamu aynaya ve la yanamu kalbi. O dedi havbe to ve la yanamu kalbi. Sufran nerede? Havne to abi to enda rabbi. Peygamber böyle ben cede yorgan döşerde yatmıyorum. Cedeni zahirince Allah'ın hazırını diyorum. Allah ne sufrası? Benim asli yazam orada değil. Orada yut'emuni ve yaskini. Zahirince Allah bana mut'emdi. Allah bana sakiydi. Dünyanı zulmet büreyip peygamberin zamanı. Her yere bakıyorsan gerenuh. Ad-dünya kasifetun nur. Zahiretul gurur. Hiç yerden ışık gelmiyor. Beşer sarcaşta. Beşer heyran. Beşer bütfelest. Beşer hurafat. Beşer düşüp tevehüme ohama. Taşı gele ibadet ele. Taşı eser gael ele. Tacit. Birden Allah-u Teala peygambere dedi duaya. Dedi duaya. Hound muzzemmil nebi ravzin sebep. Peygambere dedi ya eyyuhel muzzemmil. Ay ki bu livası ceyni özüye büçüp sen duaya. Niye dedi muzzemmil? Hound muzzemmil nebi ravzin sebep. Ki burun avyaz gelim ey bol harap. Alan vakti duaya bu livasından çıkasan. Vardı ol camiye. Sermekeş ender gelim urru mepuş. Benim üzületti peygamber yokumdu benim. Lal peygamber cep yollamamışım ben. Ma be'asallahu nebiyyen illa mütekellimen. Allah her peygamber yollayıp gelip git danış. Bağlayasan kapını üzület ediyorsan hiç sesle işim yok zahmeden kırasan. Özür olma. Sermekeş az ender gelim urru mepuş. Ke cihan cismiyist sergardan tohuş. Alem bir tane bedene benzer. O bedenin huşi, aklı, aklaniyeti sensin. Doğaya kal. Bi furuvat ruzer uşan hemşebest. Sen olmasan cüz yedet. Vagen kıyamet eleyip. Şair. Bi penavhat şiir esire ernebest. Eğer sen olmasan şirceder doğuşanın toruna düşer. Doğuşanı olar esir. Doğuşanlar şirrara hücumet eder. Duaya ne geçer deyip din?
باش کشتیبان در این بحر صفا که تو نوح ثانیی ای مصطفی. سن ikinci نوحسان جماعت لحرت düşüp tamam fazadın içinde keştiban sensen. Sen gerek geminen bunları kurtarasan. Rehşinavsi mi bebayet bağlı bab. Qabağa düşenin gerek ağlı başında ola kimi dalına düşmek olar. Rehşinavsi ola, yol tanıyan ola. Ay bu rüzüldü burayı. Elin böyle eyleydi, deydi bir adamla ders oğlan için neçə defa bu yolu gidip gelip. Bunlar reisi karvandı peygamber. Emir Aleyhisselam reisi karvandı, indesli karvanı çeke. Apa sağ, apara sağa ebediyete. Rehşinas, cahil dalına düşmek olar. İsmeti olmayanı dalına düşmek olar. İsmetsiz insanın. Rehşinasi mi bebayet bağlı bab. Herrehi ra hase ender rahab. Her yolun özüne göre bir yol bileni yolar, beletsisi yolar. Şöyle kıyamet eleyip, dalına bak burada, öyle düz bizim rüzgarı değil, Mevlevi. Xiz benger karavanı rehzede, her taraf gulist keştibanı şöyle. Bir de du gözü aç, karvan yola düşüktü. Ama her karvana bakıyorsan, karvanın reisi kim olur? Bir de ne bir şeytan, bir de ne bir div, bir de ne bir gul, bir de ne bir oğri, bir de ne bir namahrem, cemaati süreyip götürüp apare. Alan dünya kimilerine düşüp bak görürsün. Hala bir tamaşayla. Vakti zelzelezede dalıp avar altında bir çağrı oradan kışkırey. Tamam kapıları bağlayıp onun yüzüne. Gör bunu neye okşatmak olur? Mevlevi gelseydi bizim zamanda şehir deseydi. Ya şehri namaz edeydi. Zanavarlar düşüp cemaatin kabağına. Allah'ın gayreti yoktur başariyete. Allah tohliyeti bunlara verer. İmamete geçer. Bak. Velayet-i fakihat güzel bak. Hızır vakti. Gavs her çeşti toy. Hızır zaman sensen. Peygamber de yok. Hem suruhu lehme kon tenharevi. İsa kimin olma? Taht durasan cedesen. Kalasan bir yerde, çöllerde cedesen. Damın ola, cüğü, çırağın ola, ay. Merkebin de ola, ayağın. Hiç kesin düşünmüyor. Yok, böyle olmayacak sen. Hız derdem. İki beyt okuyam ama kıyamet diye bırak. Xiz derdem. Du ayağa pile. Neyi pile? Sur-i israfili pile. Xiz derdem. Tu bi sur-i sahmnak. Ta hezaran. Mordu berru yedze hak. Sen eğer bu sur-i pile sönnem ne kadar ölü duracak ayağa. Başarı ölüp de ayağa. Başarı öldürmeyip de ana. Ölü nezir olar. İmam-ı Zaman Ağa'nın duasında ölürsen. Akrebu biladek. Allahümme amur illahümme bihi biladek ve ahyi bihi ibadek. Hazreti yolla Allah insanları dirilt. Çün tu esrafiyle vakti rast giz. Rastakizi saz piş az rastakiz. Peygamber dup ayağa kıyamet kopmamış bir kıyamet koptur. Baba bab şehrimin hamisi bir tarafa bu bir tarafa. Allah Allah bir şehirde ney neyip. Her ki güyet şu kıyamet ey senem. Peygamber her şey sana dese hani kıyamet. Dene kıyamet mene. Allah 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 Allah. Her ki güyet şu kıyamet ey menem ey senem. Hiç benma. Çe kıyamet nek menem nek en inek. Hiç benma özür görsen. Dene ne kıyamet menem da. Allah peygamberi yolladı. Huvallazi ersala rasulahu bil huda ve dinil hak li yuzharahu ala dini kullihi ve lev karihel müşrikun. Peygamber diyor ki yer yüzünde ne kadar hurafati dinler var. Bu dinlerin hamısını yığıştıracaksan ve hak olan dini dünyaya galip eleyeceksen bana o müşrikler istemiyor. Emre Aleyhisselam burada bu olup bu olup alan her yere bak ne kadar batıldı. İnfizarı din düzeldi. İnfizarı Amerika'da ilham eder 260 din düzeldi dediler de bu infizarı din oldu. Bu aya olup Emre Aleyhisselam buyurdu bu aya olmayıp. Ama Allah'ın peygambere vaade verip bu cenah ola. Emre Aleyhisselam buyurdu bu olacak. Ama kimin eliyle? Benim balam sağ ben aslı ve zaman. Peygamber cetulara ders öğret. Peygamber cetuların nefsine kuvvet ver. Yuallibuhumul kitabe. Vel hikme. Ve inkanu
min qablu lefi dalalim mubin. Peygamber bunları korkut. Dönem bir avlan var vahşetine. Bundan sonra hem tebşir ile hem tenzir ile enna erselnake bil hakki ve şiren ve nezira. 120 defa korkutup 80 defa işaret veripti. İndi bunları ben peygamberin mətləblərini indi istəyəm oxuyam, heyf ki vaxt olmadı. Ki mütəvəzzə olasan peyğəmbərimizin nə qədər əzəmətli fikri var, bərnaməsi var, təsisatı var. Təsis. Yəni bir dəfə bir mətləb var, qabaqdan var idi, əmanətdarlıq. Ərəb-i cahili əmanətdar idi, peyğəmbər elə onu təsbit elədi. İmzaladı, amma özünün əmləhədə təsisi var. Xanavadi, vahidi, cahanini təsis eləyibdi bizim peyğəmbərimiz. Baba azamet tefsirçin peygamberimiz özüyle getirip cahiliyeti yığıştırdı. Sözümün ahiri bir cümle kutarım. Hey fırsat olmadı ben artık danışam. O da budur ki hansı cahiliyeti peygamber bürüdü, götdü? Cahiliyeti ulani. Allah Kur'an'da neçə dənə pişkuvi eləyib, qabaqdan haber verib. Biri budur ki peygamberden sonra bir dənə cahiliyet gelecek. Bu cahiliyeti uladır. Ve la teberrecne. Teberrücel cahiliyetil ula. Peygamber budur. Allah Kur'an'da dedi. Böyük bir cahiliyet hala daldadır. Bu evvel miydi cahiliyetti? Hansı cahiliyetidir? Bir gözü geçen aç bak. Gör bizim zamanımızdan böyük cahiliyet vardı. Bu cahiliyetin erkanı sana açan tavsif edeyen. Aslan dünyadan doyarsan ki dünyanın ne zorablar? Mələbi elədiler, mındar elədiler, nəcis elədiler. Kesafete çektiler, kan tövdüler, katlı qah elədiler. Eqoğlu Ərəblər, məczara, məczara, məczara yani kuşlar qah. Nə qədər nəsləri soyqırımlar düzəltdiler, nə qədər alan qandı tökülək fəqət. Bu cahiliyyət dör. Xanımın kəramətini gör, necə sındırıblar. Xanım olub bunların əlində bir dənə əbzar, bir dənə məhəlli dəramət, bir dənə ticarəti nab üzr istəyən. Harasında indi, şişinin kəraməti sınmadı. Baxıb görürsən, millətlərin iradəsi səlb olmayıb, harada hakimiyyəti milli var. Bu cahiliyyəti, əvvəl cahiliyyəti Allah peyğəmbəri yolladı. İkinci cahiliyyətdə biri gərəkələ bu cahiliyyəti yıxışdıra. O kimdir? O şəxsiyyətdir ki, yöli əmrallah. Gəlib Allahın əmrini qalxızacaq var ya. Yemləul ərzə qistən və ədlə, bədə ən müliət zulmən və cəvrə. Tamam dünya zülmünən. Bir ədalət, ədalətsizliklə dolandan sonra hər yerə ədaləti gətirəcək. Evin içini incən ədaləti gətirəcək. Və mən sizə müştuluq verim. Elə müqəddəmat düzəlib. Gün bə gün ki iş gedək qabağa, əlaimi zuhuri həzrət özün görsədək. Mən əgər bu unvanı karşınası edin danışam, bunu deyərəm ki, o çuvar həzrətin zuhuru yoxum deyin. Və Allahdan istəyir ki, inşallah həzrətin zuhurun bizim zamanımızda qərar verəb. Və Həzrətin Nehzətinin yükünün ağırlığının çoxun bizim çiğnimizdə qərar verə. Əuzu billahi minəşşeytanir recim. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad. Allahus samad. Lam yalid ve lam yulad ve lam yekun lehu kufuvan ahad.